Hər yeməyin, hər ingredientin özünün özəl bir ləzzəti, özəl bir dadı var. Dadlı yeməyi hər kəs hazırlaya bilər. Hər kəsin əlinin dadı, ləzzəti var. Yetər ki, onu o ürəkdən istəsin. Və burada bir dəstur var ki, bu dəsturda onu sevgi ilə, sevə-sevə, məhəbbətlə hazırlayasan. Elə hər yeməyin özünü də. Əlinə ingredienti götürəndə artıq bilməlisən ki, o ingredient yaxşı bişmişdi, qızarmışdı, yoxsa hələ ki çiydi. Və xoş gördük, Dilə Məkanın ən baxımlı, ən əziz, ən sevimli, ən reytingli və hər kəsin çox-çox-çox sevdiyi Nuş olsun da hər şey daxil bitəndən sonra birbaşa istifadə bizdədir və biz hər kəsə Nuş olsun deyirik. Bugün bizim mətbəxtdə nələr var? Nədən başlayaq? Bax, bugün bir stroqanov da var. Bugün Özbək plovu da var və ən çox sevdiyimiz şirniyyat Kozinaki var. Kozinakini də bugün hazırlayırıq və necə hazırlanacaq Kozinaki onu da qəşən göstərəcəm. İndi keçirəm birbaşa Özbək plovuna. Çünki Özbək plovu gec hazır olur. Özbək plovunun hazırlanması üçün bizə hansı ingredientlər lazımdır? Deməli, devzira düyüsündən istifadə edirəm. Devzira düyüsünü əvvəlcədən qəşən yumuşam. Yuyandan sonra onu təxminən 40 dəqiqəyə yaxındır ki, suda, islaqda saxlamışam. Suyunu süzdüm, biraz da qalsın bir kənarda, qurusun. Onu nə qədər çox suda saxlasaz, nə qədər onu yaxşı yusas, bir o qədər yaxşıdır. Verilişdən əvvəl bizim həmkarlardan biri mənə belə bir sual verdi. Əslində, bu sual deyildi, bu bir kinayə ilə yanaşmaydı ona. Amma mən bunun tam açıqlamasını verdim, həmin açıqlamanı sizi üçün də verirəm. Deməli, dedi ki, niyə yaxı bu özbeylər plova kök vururlar? Niyə? Mən də açıqlamasını verdim ki, yəni, orqanizmə yumru düyü çox ağırdır, onun həzmi çox gec olur və adıca özümüz götürsək, yəni, düyü sıyığı ilə hazırlanmış, İki qaşıq düyü sıyığını yiyəndə artıq ürəyi vurur, amma ki, plovu bir qap plov yiyirsən, hələ görürsən ki, yenə də yiyə bilərsən, yenə də ürək istəyir onu. Və ona görə də, yəni, bunların tutum dərəcəsi var və bu miqdarı, bu kalorini azaltmaq üçün onlar kökdən, beta-karotindən istifadə edirlər və həmin o kökə də biraz şəkər əlavə edirlər ki, bunu daha da yüngülləşdirirlər. Misal üçün, biz özümüz, biz südlü plovu hazırlayanda nə edirik? Ya ora kişmiş əlavə edirik, üstünə şirin qovurma edirik. Və yaxud duzlu balıqla da onu nuş eləyirik. Yəni, bir balıcı oradakı dadı dəyişirik və o ağırlığı yüngülləşdiririk. Mənim də, bax, özbək dostlarımdan öyrəndiyim bu özbək plovu var ki, quyruğu əvvəlcə əritmişəm. Bax, bu quyruq yağıdır. Quyruğu əritdim. Qızarmış quyruqları qəşən duz vurursunuz, nuş eləyirsiniz. Necə ki, mən verilişdən qabaq nuş eləmişəm. Və bu yağa sümüyə əlavə eləyirəm. Sümüyləri əlavə elədim. Sümüklər orada qəşən pörtlənir. Pörtlənəndən sonra, yəni bir sözlə, sümüyün şirəsi, sümüyün dadı tam keçir o yağa. Sonra biz ora əlavə edirik qoyun ətini, daha doğrusu quzu ətini. Quzu əti, qoyun əti fərqi var təbii ki, amma ki, qoyun əti ilə olanda biraz şirəli olur, biraz məhdli olur, daha gözəl olur, daha dadlı olur. Quzu əti ilə olanda tez bişir, amma baxırsan ki, yəni o tam effekti də götürə bilmirsən. Yəni, quzu çox əladır ya, söhbəti yox. Amma quzunun da öz yeri vardır. Quzunu qəşən qızardasan, quzunu qəşən kebab eləyəsən. Bu əti də əlavə eləyəcəm ora və bunu orada qəşən pörtlədirəm. Pörtlədəndən sonra 2 soğan götürürəm. Bax, çox maraqlı sualdır, əla sualdır və bax, belə bir sual da verdilər. Deyir ki, burada axı əti biraz böyük götürmüsən. Biraz yox, mən yetəri qədər, bax, onu biraz iri formada götürmüşəm. Çünki bu bişəndən sonra bu yığılır, bax, bu boyda olur. Və görüntüsü də çox gözəl olur. Amma bunu balaca-balaca kesəndə, bax, bu boyda kesəndə, bu bişir, bişəndən sonra da olur bidancı. Yəni, onun içərisində noxud boyda görsənir. Ona görə də yaxşı budur ki, biraz iri formada götürün ki, o bişəndən sonra, tam özünü həll olandan sonra müəyyən bir forması var ki, o formanı tutub saxlaya bilsin. Götürürük soğan. Soğanın içəri hissəsini mütləq çıxardırıq. İçini çıxardandan sonra bunu doğrayırsınız. Doğrayırlar bunu, kvadrat da doğrayırlar, saman var da doğrayırlar, barmaq var da doğrayırlar. Amma biraz böyük formada doğramaq daha yaxşıdır. Lap böyük yox, indi norması var da onun.
göstərəcəm mən sizə. Bax bu formada. Təxminən noxud boyda. Çünki bu da bişəndən sonra bir balaca bunun ölçüsü tam öz qaydasına gəlib düşəcək. Bax bu qayda ilə qəşən doğradıq bunu. Əlavə edəcəm ətin üstünə. Ətlə birlikdə bunu qəşən qovuracam. Bir də bunun, bax, bu texnologiyası var. Bu üsulla da doğrayırlar. İndi onu da eləyirəm. Heç bir fərqi yoxdur yeməyin içərisində qarışmasına görə. Əsas mən sizin üçün göstərmək istəyirəm ona görə. Bax, bu qayda ilə da eləyə bilərsiniz. Sonra bu qayda ilə da doğraya bilərsiniz. Baxır zövqünüzə uyğun. Mənim misal üçün xoşuma gəlmir. Plovun içərisində soğan uzun formada çıxanda, qaşıqda bir də görsən, soğan böyük formada görsənir. Amma kvadrat olanda görürsən ki, daha gözəl olur, daha özəl saxlanılır. Sümüyü əlavə elədim həmin bu yağın içərisinə. Sümüy tam şirəsini yağa ayırır. Onun içərdəki iliyinin şirəsi də. Burada da mən günəbaxan qovururam. Hoppa, əla. Günəbaxanlar qovurulur nə üçün? Günəbaxanı qovururuq Kozinaki üçün. Kozinaki çox məşhur və uşaqlıqdan bir çox adamın sevdiyi şirniyyat növlərindən biridir. Və bunun hazırlanma qaydası da çox sadədir əslində. Və sadədir, necədir? Bunu necə hazırlamaq lazımdır? Bax, mən bu dəsturu, bu kiçik dəsturu sizin üçün açıqlayıram. Deməli, götürürsünüz 400 qram şəkər tozu. Əlavə elədik bir qabın içərisinə. Həmin o şəkər tozunu qarışdırmırıq. 2 xorək qaşığı limon şirəsi tökürük. 4 xorək qaşığı su tökürük. Bitdi. Artıq heç nəyə əl vurmuruq. O tam əriyib, kəhrəba rəngi alana qədər qalır odun üzərində. Qəşən bax əriyici, əriyəndən sonra kəhrəba rəngi yavaş-yavaş, ora kəhrəba rəngi gələcək ki, o zaman biz həmin bax bu şərbətin, bu karamelin içərisinə əlavə edəcəyik, bax bu qovrulmuş günəbaxan və küncütü. Mən nəyə görə küncütü indidən əlavə eləməmişəm bura? Çünki küncüt əlavə eləyəndə, küncüt buna nisbətən yüngüldür və küncüt tez çökür dibinə. Çökəndə də dibində yanır. Və küncüt də incədir axı günəbaxana nisbətən. Günəbaxan artıq hazırdır. O, biraz baxım görüm. Biraz da qovrulsun. İkinci hissədə başlayaram onda. Bir stroqonovdan danışmağa. Gəlin, indi baxaq görək. Əgər sümüklər tam hazırdırsa. Aha, hazırdır bu. Sümüyü buradan çıxardıram. Sümüyə əlavə etdiyi ona görə ki, sümüyün özünün özünə məxsus şirəsi, o iliyin o özünə məxsus dadı var ki, o dad, o ətir tamamilə keçsin, bax bu quyruq yağına. Və əlavə edirəm ora qoyun ətini. Qoyun əti qəşən burada pörtlənsin. Bir texnologiya var burada ki, hər bir ingredienti əlavə etdiyicən qapağını bağlayırıq. Yəni, onun o şirəsi, biraz o içəridə belə desək də su salmalıdır ki, o suda, o şirədə özü qəşən, özü-özünə bişirsin. O biraz pörtlənsin. Pörtlənəndən sonra əlavə eləyirəm ora soğanı. Soğandan sonra əlavə eləyirəm yer kökünü. Yer kökü, bax, belə barmaq varı doğranılır. Sonra mən zirinc istəmişdim, amma pələn deyirsən, zirinc tapmamışdı. Zirinc yox idi. Harada idi, necə olduysa, yox idi. Həm. Amma ki, bax, zirinc yox idi, amma buna mütləq zirinc vurulmalıdır. Mütləq, bax, zirinc vurulmalıdır. Kökü də əlavə edirəm. Köklə birlikdə pörtlədirəm ona. Sonra acı biber doğrayıb əlavə edəcəm ora. Acı biber qırmızı olsa lap yaxşı olar. Sonra zirincini, cirəsini, şəkər tozunu, duzunu əlavə edirik. 1 litr də su tökürük. Bunu qəşən qarışdırırıq. Qarışdırandan sonra o ki, qaynamağa düşür. Qaynamağa düşəndə ora əlavə edirik nəyi? Bəli, düyünü, devzira düyüsünü. Və qəşən plovumuz hazır olacaq. İndi də
Bax, bu günə baxanı qəşəng qovurur mənim üçün bu Berghoff-un tavaları. Mən təşəkkür edirəm Berghoff-a və Berghoff tavaları Ferno Keramik Ferno Green örtükləri ilə hazırlanır. 100% keyfiyyətli. Heç bir cızıq, heç bir ləkə, yapışqanlıq və yaxud üzərində nəsə bir hansı hissədə paslanma olsun. O indiki tavalarda görürsən çoxsu deformasiya uğrayır. Biraz işlədəndən sonra görürsən ki, orada hansısa problem yaranır. Berghoff-da heç bir problem ola bilməz. Rahatlıqla alın, işlədin. Faydasını özünüz də görəcəksiniz. Mən artıq neçə müddətdir ki, işlədirəm və çox razıyam bu Berghoff-un tavalarından. Siz də üz tutun Berghoff-a. Və ürəyiniz istəyən rəngdə, ölçüdə və istənilən formada tavaları məhz Berghoff-dan əldə edin. Yeməklərimizə bu dadı, bu ləzzəti gətirən möcüzəyə mən təşəkkür etmək istəyirəm. Bizim baş sponsorumuz möcüzə yağları A-Y vitamini ilə zəngindir. 100% təbii bitki yağlarından hazırlanıb və kərə ətili, kərə ləzzətlidir. Yeməklərdə, plovlarda, şirniyyatlarda, salatlarda... Hətta qızartmalarda öz effektini hər zaman göstərir. Y vitamininin əsas mənbəyi olan qarğıdalıdır ki, möcüzə yağının qarğıdalı yağları yüksək keyfiyyətdə və sıfır xolesterolludur və tam rahatlıqla istifadə edə bilərsiniz. Təşəkkürlər möcüzə yağlarına. Bütün ingredientlərimiz yüksək keyfiyyətdə. Aşağı qiymətədir, çünki biz Oba Marketdən yalnız bazarlıq edirik. Oba Marketdə bütün məhsullar yüksək keyfiyyətdə aşağı qiymətədir və onların da əsas prinsipi, iş prinsipləri budur ki, onlar markaya yox, məhz keyfiyyətə üstünlük verirlər. Mətbəx mebelimiz German Studio-dandır. German Studio artıq 7 ildir ki, Azərbaycanda fəaliyyət göstərir və bu 7 il ərzində də hər kəsin, bütün alıcılarının könlünü oxşayıb. İstənilən kəsin, istənilən müştərinin zövqünə uyğun rəngdə, dizaynda, hər kəsin könlünə xoş olacaq mebelləri məhz German Studio-da sifariş edə bilərsiniz. Və bu ayın sonuna qədər, bax, vaxt çox az qalıb. Bütün mətbəx mebellərindən nə az, nə çox düz 20% endirim var. Odur ki, siz də üz tutun və bu 20% endirimdən yararlanaraq mətbəxinizi daha da gözəlləşdirin. Və evə gələndə soyuducunu açırsan ki, baxo, hazır yeməyim yoxdur ki. Hazır yemək yoxdur da. Amma ki, bax, burada soyulmuş, doğranmış bizim tarlanın pomidorları var. Yerli məhsuldur, yüksək keyfiyyətdədir, dadı, tamı, sanki iyul ayındasan, qəşəng pomidoru necə lazımdır dərmisən, ətri öz qaydasında, dadı öz yerində və onu ürəklə, ürək xoşluğu ilə də istifadə edirsən. Şorbaları da istifadə edin, pomidor yumurta qəşəng olur ondan, qızartmalarda, qovurmalarda hər bir yeməkdə özünə məxsus özəl ləzzəti ilə seçilir. Və özbək plovumuz, bax burada, əti qəşəng pörtlənir. Amma mən bura hələ soğanı əlavə eləmirəm. Nəyə görə əlavə eləmirəm? Çünki bax burada görürsünüz suyun rəngini, bunun işkənəsinin rəngini. İşkənə hələ ki durulmayıb. Bu işkənə yağa düşəndə bura əlavə eləmək lazımdır yağı. Yəni bu hələ ki öz şirəsindədir. Hələ öz şirəsində pörtlənir, hələ öz şirəsində necə deyərlər dəmlə qəşəng bişir. Qoy bu burada bişməyində olsun. Soğanımız hazır doğranılıb, yer kökü hazır burada doğranılıb. Qalıb bizim acı biberimiz. Acı biberi Sağ ol Nica. Mən acı biberi də çox xırda doğramayam. İndi onun içərisini də təmizləyəcəm. Çünki bunun burası ilə yaxşı olmaz. Plovun içərisində onun tumları çıxa bilər. Acılığına görə yox. Amma ki, bunun bir görüntüsü var ki, o görüntünü itirməyək. Mən elə gəl ki, bir dənə acı biber bəsdir. Çünki hər kəs də ola bilər çox acı olsun və onu xoşlamasın. Ona görə də bir acı biber bəsdir. Kifayətdir. Və əlavə edəcəm ora 1 litr su, sonra şəkər tozu, duz, yer kökü, soğan, acı biber, sarımsağı ən sonda, özə sarımsağı bütöv qoyuruq. Mən keçən dəfə bunu hazırlayanda çox adam dedi ki, niyə görə bunu bütöv qoyursunuz, niyə görə bilirsiniz? Reklamdan sonra deyərəm. Hə,
Qozinaki nə qarışdırdım mən şərbəti ilə birlikdə, qovrulmuş günə baxan küncüt və bunları əlavə elədim şərbətin qatı karamelin içərisinə. Və onu bax belə qəşəng əlavə eləyirəm pergament, yağlı pergament kağızının üzərinə. Bıçağı suya batırırıq. Sonra onu belə isti-isti qəşəng doğruyuruq ki, soyandan sonra onu doğramaq mümkün olmayacaq. Və bax, bunu qəşəng bu formada doğruyuruq. Bunu necə hazırladım, bir də təkrar eləyim mən. Deməli, götürürük 400 qram günə baxanı, təmizlənmiş günə baxanı. Bunu qovururuq. Üzərinə əlavə eləyirik 200 qram küncütü, sarı küncütü. Bunları birlikdə qəşəng qovurduq. Sonra 400 qram şəkər tozunun üzərinə 2 xoray qaşığı su əlavə eləyirik. 4 xoray qaşığı, deməli, yox, 2 xoray qaşığı limon suyu, 4 xoray qaşığı adı su əlavə elədik və bunu qarışdırmadan qəşəng qatlaşdırırıq. Kəhrəba rəngi alana qədər bu qaynayır. Qaynayandan sonra bunun əlavə edirik həmin o qovrulmuş küncütlə, deməli, günə baxanın üzərinə və qəşəng bunları necə lazımsa qarışdırırıq. Qarışdırandan sonra ehtiyatlı olun, qətiyyən əlinizi ona vurmayın, qətiyyən əlinizi vurmayın ona. Çünki ələ yapışsa, bax, bu ayaq mənim də əlimə istər-istəməz, o avtomatik olur da, yapışdı. Ona görə də ehtiyatlı olun ki, əlinizi yandırmayasınız. Və yaxşı olar ki, silikon taxtadan istifadə eləyəsiniz. Əgər dəmir qaşıqdan istifadə eləyirsinizsə, o zaman qaşığı yağlayın. Yağlayın ki, ona yapışmasın. Yapışsa belə sonradan rahat təmizlənsin. Bu qədər sadə və rahat. Bunu hazırlayın, sonra da çayla birlikdə nuş eləyin. Qaldı özbək pulovuna. Özbək pulovunun, bax, suyu çəkildi. Ət artıq yağa düşdü. Yağa düşəndə mən ora əlavə elədim soğanı və acı biberi. Soğanla acı biberi, düz deyir də, buna elə gerə düyük atasan, buna elə belənçi qəşək, təndir çörəyi götürürsən, ya da lavaşı götürürsən, bunu qoyursan arasına, üzərindən keşni, şüt, bir dənə qəşən, təzə pomidor, pomidor da qəşən dişləyirsən, onu da bir dürmək eləyirsən, bir dürməkdən, bir pomidordan. Bəli. Və bunu qəşən, bax, qarışdırıram. Bu qovrulsun burada. Qovrulmaq yox, soğan bir bağlıca pörtlənsin. Qapağını bağlayıram. Keçirik bu birisi yeməyə. Bu hansı yeməkdir? Bu yeməyin adı bistroqanovdur. Və 19-cu əsrdən bu dövrə qədər gəlib çatan bu bistroqanov, bistroqanov ailəsindən, adı nə idi onun? Dipon idi, hə. Dipon adlı bir milyarder olub hətta. Və bu insan öz qazancının, öz gəlirinin 4-də 3 hissəsini yeməyə xərcləyib. Təsəvvür edirsiniz, 4-də 3 hissəsini yeməyə xərcləyib. Yalnız bu yemək yiyib. Ən yaxşı ingredientlər, ən yaxşı yeməklər, ən yaxşı dadlar. Bir sözlə, bu yeməyin qurmanı olub bu insan. Və bu artıq qocalandan sonra öz aşbazına deyib ki, yəni mənim üçün artıq çətindir. Və istərəm ki, elə bir yemək olsun ki, mənə rahatçılıqla olsun. Yəni, çox mənə əziyyət verməsin. Aşbazı da onun üçün. Bax, belə bir yemək hazırlayır, əti qaymaqda bişirir, üzərindən nə əlavə edir, indi bax, bunları bir-bir deyirəm sizin üçün. Və əvvəl, bax, yağı əritdim. Burada iki cür soğandan istifadə edirik. Bir şallot soğandan, bir də adi baş soğandan. Yağ möcüzədir, bizim baş sponsorumuz və yeməklərimizin dadı, yeməklərimizin ləzzəti olan, bax, bu möcüzədir ki, A, Y vitamini ilə zəngindir. Yeməklərə özünə məxsus dad, özünə məxsus ətir, özünə məxsus ləzzət və möcüzəvi dad gətirir ki, o dadı heç vaxt heç kəs yadından çıxara bilmir. Təşəkkür edirik bizim baş sponsorumuz möcüzəyə. Bizim digər sponsorumuz bütün ingredientlərimizi gətirən və bütün ingredientlərimizi yüksək keyfiyyətlə, aşağı qiymətə bizim üçün, bax, burada hər zaman səbətimizi dolduran obadır ki, obaya təşəkkür edirik. Obada elə bax, o çayda, un məmulatları da, acı biberi də, lazım olan yuyucu tozları da yüksək keyfiyyətlə aşağı qiymətə satılır. Təşəkkür edirik obaya və oba məhz keyfiyyətə üstünlük verənlər üçündür, markaya yox. Və German Studio mətbəx mebelləri
mətbəxinizi gözəlləşdirmək, daha professional, daha gözəl, daha özəl eləmək istəyirsinizsə, o zaman German Studio-ya üst tutun və tələsin, çünki bu ayın sonuna qədər German Studio hər kəsə 20% endirim təşkil edib. Buyurun, siz də o 20%-dən yararlanın. Veriliş bitən kimi mən də birbaşa gedirəm German Studio-ya, həmin o mətbəx mebillərindən daha yaxından tanış olmaq üçün. Bilmək olmaz, bəlkə elə mən yenə də mətbəx mebilini dəyişdim. Amma belə də ki, onsuz da dəyişəcək də. Və bizim Berghoff-umuz var. Bax, görürsünüz, baba, bir buna baxın. Bax, yemək qızarır da burada. Denən, bax, burada bir yapışma var. Burada bir ləkə var. Bax, bayaqdan bunu qaşıqla orada qarışdırıram, həmin o kozunakini hazırlığında. Bir bura cızıq düşür, yox. Nə üçün? Çünki, bax, bu Ferno keramik və Ferno green örtükləridir. Yüksək keyfiyyətdə, bax, bütün yeməklərlə, ingredientlərlə təmasda olsa belə, heç birinə reaksiyaya girməyən, bax, bu Ferno keramik, Ferno green örtükləri tam yüksək keyfiyyətdədir və yeməklərin, ingredientlərin özəlliklərini saxlamaqla onları möhtəşəm ləzzətdə, möhtəşəm dadda hazırlayır. Təşəkkür edirik Berghoff-a. Soğanı gördüm, yağ soğanı. Yadıma bir üstünə düşdü. Qəşən pomidor çıxartması. Bəh, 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 bəh. Pomidor da əlavə edirsən bura. Üzərindən də yumurta və qəşən ləzzəti, dadı öz qaydasında olur. Həmin o pomidor da ki, məhz bizim tarladandır. Yerli məhsulumuz olan bizim tarlanın pomidorları var ki, soyulmuş, qabığı soyulmuş, pörtlənmiş, hətta doğranılmış və hazır bankalarda belə satılır. Rahatlıqla alırıq, istifadə edirik. Təşəkkürlər bizim tarla. Və qayıdaq bizim beef stroganoff-a. Həmin bax bu stroganoff-u tavada qəşəng soğanı pörtlətdim. Üzərindən əlavə elədim. Əslində, ax şərab əlavə eləyirlər. Amma mən ax şərabdan istifadə eləmədim. Mən abqoradan istifadə elədim. Yeri gəlmişkən, abqora çox keyfiyyətli deyə. Yəni, hər gün, heç olmasa bir az, necə ki, onu mən tez-tez görürsən ki, istifadə edirəm, içirəm. Və heç bir qorxusu da yoxdur. Bax, bir balaca əlavə edirsiniz. Bu, abqoradır. Turş olur. Amma çox gözəldir və orqanizm üçün faydalıdır. Ümumiyyətlə, orqanizmi artıq bir sözlə yüngülləşdirir. Mən elmi dillə deyib, onu daha da çətinləşdirmək istəmirəm. Bir sözlə rahatlaşdırır. Qan damar sistemini yüngülləşdirir. Qan dövranını rahatlaşdırır. İstifadə edin. Hər gün, heç olmasa 2 xörək qaşığı abqoradan için və gününüz uğurlu keçsin. Soğanı qovurdum. Sonra üzərinə əlavə elədim paprika, sonra abqora və həmin onu əlavə edirəm başqa bir qabın içərisinə. O tavada heç nə əlavə etmədən bir az saxlayırıq. Tam dağ olur, tam isti olur. Sonra mənə lazımdır möcüzə yağından. Möcüzəm buradadır. Möcüzə yağından bir az əlavə edirəm bura. Çox az. Və planet dağıldı orada. Bunu əlavə edirəm, əti. Ət burada pörtlənsin. Pörtlənir, yumuşalır, qəşəng ayrı-ayrı. Sonra onun üzərinə əlavə edirəm həmin bax bu soğançanı, sonra sarımsağı, xardalı, xamanı, duzlu xiyarı, sonra qırmızı soğandan istifadə edirəm. Şallot soğan olsa, lap yaxşı, şallot soğandan istifadə edin. Amma çalışın ki, o soğan çox pörtlənməsin. Soğanımız burada özbək pulovu üçün pörtlənib artıq və bunun üzərinə əlavə edirik. Yer kökünü. Bəh, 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 bəh. Sonra əlavə edirik bura cirə. Bəh, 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 bəh. Baba, baba, hər bura ədviyyata əlavə eləyəndə sanki buradakı yer kökünün, buradakı ətin, buradakı soğanın könlü açılır, üzü gülür. Və yer kökünün dadını artırmaq üçün, bax, şəkər tozundan əlavə eləyirəm. Bir az da bitdi. Sonra duz əlavə edirəm. Bir az. Bir az da duz əlavə etdik. Başqa nə qaldı? Hə, zirinc olmalıydı. O da ki, zirincimiz yox idi.
Eyb yoxdur, zinc yoxdur. Mən orada bir balaca özbək dostlarım üzrlə hesab edəsin. Günah pələngindir. Məndən günah getdi. Mən sumaqdan istifadə edirəm. Və pələng bax bayaqdan bir sual verir. Deyir ki, soğanın içini niyə görə çıxartdın? Ona görə ki, o mədə üçün artıq yükdür. Mədəyə, mədədə problem yaradır. Bir də görsən, mədədə köp olur. Ona görə də bunların, bütün bunların olmaması üçün mütləqdir ki, soğanın içərisini çıxardasın. Bax, bunları qəşən qarışdırdım. Bəh. Ətirə bax orada, ətirə. İndi onun üzərinə əlavə edirəm. 1 litr işkənə olsa lap əla. Yoxdursa adı su əlavə edirəm. Adı su əlavə edirəm. Bunun qapağını bağlayıram. Bu qaynara düşəndən sonra mən ora əlavə edəcəm islaqda saxlanmış nəyi? Düyünü. Hansı düyünü? Devzira düyüsünü. Bəli, özbək plovunda mütləqdir ki, yalnız və yalnız devziradan istifadə edəsiniz. Bax burada. Yumru düyü oxşuyur, amma yumru düyüdür. Yəni, devzira növü sırf biraz yumru düyünün biraz kök variantıdır da. Biraz ətli variantıdır. Və əti, bir stroqonov üçün qəşən bax belə, nazik samanvari doğramışam. Bunları yağda pörtlədirəm. Bir stroqonov da çox ləzzətli yeməkdir. Və çox ləzzətli, çox dadlı. Bunu sadəcə öz qaydasında, öz dadında hazırlayasam. Nəyə? Özbək plovuna, yoxsa? Yox, ətə yox, olmaz. Bax, belə bir sual verirlər ki, yəni burada həmin bu bir stroqonovda kəklikotudan istifadə etmək olarmı? Xeyr, olmaz. Çünki onun kəklikotunun özünə məxsus bir dadı var, ətri var. Kəklikotu qızarmış yeməklər üçün, qızarmış ət üçün yaxşıdır. Pörtlənmiş ətdə onun acılığı olur. Ona görə də bax, diqqətli olun. Əgər əti pörtlədirsinizsə, o zaman qətiyyən orada kəklikotudan istifadə eləməyin. Yox, əgər onu qızardırsınızsa, onda baroz marindən istifadə eləyin. Sonra kəklikotudan istifadə eləyin. Çox gözəl olur onda da. Bunu qəşən qarışdıraq, pörtlənsin və artıq ətin öz şirəsi də bax, əmələ gəlir burada. Və bu şirə də yavaş-yavaş qızarır. Ətin özünün bir şəkəri var. O şəkər ondan ayrılır və Qəmər xanım bax, burada yada düşür ki, onu qəşən karamelləşdirir, qızardır. Bu da qəşən burada qızarsın, pörtlənsin, qızarsın yox, pörtlənsin. Qızarmağı lazım deyil bizə, bizə bunun pörtlənməyi lazımdır. Bu pörtlənsin. Sonra kozunaki burada, görək kozunaki hazırdırsa, hazırdır. Kozunaki artıq hazırdır. İslam, yiyirsən? Bir də yarpaq dolması, dolmaların şahıdır. Qatığı doldur üstünə, köçdəndir cürəyimə. İsti-isti deyə, bə. Pələyim, bax buna. Çox sadə, ucuz başa gəlir. Günə baxandır, təmizlədiniz günə baxanın. Və 400 qram günə baxan, üzərinə əlavə edirsiniz 200 qram küncüt. Bunları qovurursunuz, əvvəl günə baxanı qovurun, sonra küncütü. Çünki küncüt yüngüldür, onu günə baxanla bir yerdə qovursanız küncüt yanacaq. Küncüt ona nisbətən yüngüldür və dibinə çökür. Ona görə də yanma ehtimalı daha böyüdür. Qəşən qovurdunuz bunu, qarışdırdınız, küncütü əlavə edirsiniz. Ondan sonra əlavə edirsiniz ora, heç nə əlavə eləmirsiniz, onu qoyursunuz bir qırağa. Tavanı qoyuruq, tavanı əlavə edir 400 qram şəkər tozu, üstünə 2 xoray qaşığı limon şirəsi, 4 xoray qaşığı da su. Bunları qəşən qarışdırırıq. Mənə nə olub? Qarışdırmırsınız, qətiyyən qarışdırmırsınız. Bax, 400 qram şəkər tozu, 2 xoray qaşığı limon şirəsi, 4 xoray qaşığı su, əlavə elədiniz, heç nə deyməyin. Qarışdırsanız orada karamelləşəcək. Qarışdırmadan onu qoyursa odun üzərinə tam əriyir, əriyəndən sonra kəhraba rəngi alır. Kəhraba rəngi aldısa bu artıq hazırdır. Həmin o günə baxanla küncürtü əlavə edirsiniz bunun üstünə, qəşəyən bunu qarışdırırsınız. İstəsiniz qoz ləpəsi əlavə edin, istəsiniz fındıqla edin. Yəni, artıq bu sizin zövqünüzdür. Kimin ürəyi necə istəyirsə, eləyə bilər. Mən əsas texnologiyanı göstərirəm sizin üçün.
Və qəşən qarışdırdınız. Sonra bu şpatel deyirlər, bax, qaşıqdan da istifadə edə bilərsiniz, heç bir fərqi yoxdur. Rahatlıqla onu qəşən yağlayırsınız. Sonra pergament kağızının özündə yağlayırsınız və isti-isti onu doğrayırsınız. İsti-isti doğramasaz, sonra sizin üçün çətin olacaq. Yəni onu doğramaq, doğrayanda artıq o sınacaq. İstədiyiniz formaya salırsınız onu. Sonra da belə qəşən servis eləyirik və nuş eləyirik. Nuş eləyəndə də biz hər zaman nuş olsunu yada salırıq. Nuş olsunun bütün dəsturları Instagram səhifəmizdən izləyə bilərsiniz. Instagram səhifəsindən brand, altdan xətt, chef, altdan xətt, Ağakərim yazırsınız və bütün dəsturlarımızı oradan günün istənilən saatında, istənilən vaxtında əldə edirsiniz. Mən yalnız öz bişirdiyim yeməklərin dəsturlarını paylaşıram. Qonaqlarım gələndə onların bişirdiyi yeməklərin şəklini paylaşıram. Onlar da öz dəsturlarını həmin şəkillərin altında şərhlərdə yazırlar, mütləq yazırlar. Bu biraz da röhtənsin, hələ tam hazır deyil bu. Bilirsən, ətin yağa düşmə anı var. Bax, burada ətin şirəsindədir, ət hələ ki öz şirəsindədir və onun biraz yağa düşəndən sonra Oppa! Bu özbək plovuna bir baxın. Gediyorum. Bunun ətri, bunun gözəlliyi. Qəmər xam, hazırsınız? Bir buna baxaq. Bax, artıq suya ehtiyac yoxdur ya. Üzərindən də su əlavə eləmirsiniz. Qətiyyən su əlavə eləmirsiniz. Düyünə əlavə edirəm. Və onun içərisində nə su varsa, həmin o suyla buxarlanaraq bu bişir. Mən bu mövzuda bir balaca əsasam, mənim xoşum gəlmir düyünün bir dənəsi belə olsa kənarda qalsın və yaxud qabın içərisində və yaxud süzüləndə buna hər zaman diqqətli olaq. Nə qədər olmasa, bərəkəti öz yerində, amma ki, burada bir incəlik var. Burada bir həssaslıq var ki, ona diqqət etmək lazımdır. Deməli, bunu da əlavə etdim bura. Nəsə, mənə elə gəlir ki, bunun duzu azdır. Nəsə, ürəyimdən elə keçir. Qoy duzunu biraz da artırım. Biraz da duz əlavə elədim. Və son əlavə edəcəyimiz nədir? Sarımsaq. Keçən dəfə mən hazırlayanda dedilər ki, sarımsaq bunun içərisində bütöv qoyulmur. Xeyr, əzizim. Özbək plovunda sarımsaq bütöv, bax belə, qabığı ilə birlikdə yuyulmuş şəkildə qoyulur tam mərkəzinə, batırılır içəri, qalır, bax bu, burada. Qapağını qoyuruq, odunu azaldıram, olduğu oddan bir az aşağı salıram. Bax, məndə 9 idi, mən bunu 7 sürətə saldım və 7-ci sürətlə bunu qəşəng bişiririk elektronlarda. Elektron sobalarda. Əgər qazlandırsa, qazı bir balaca odunu azaldırsınız və onu qəşəyin rahatlıqla bişirirsiniz. Tam dəm alır, haradasa 25-30 dəqiqə ərzində bişir. İndi qaldı bir stroqonofa. Buna əlavə edirəm xardal, sarımsaq püresi, sonra xama və bunu qəşəyin qarışdırım. Mənim bugün balaca bir qaqaşım var ki, onun doğum günüdür. Onu ürəkdən təbrik edirəm. Rüfət, bibi nəvəsi var, Rüfət. Çox, maşallah, maşallah, çox ağıllı. İndi qohum da deyə tərifləmirəm. Amma hər zaman, bax, belə ağıllı, kəmallı olasan, heç vaxtı ata-ananı incitməyəsən, atası Elmar və anası Kəmalənin adından ürəyindən təbrik edirəm onu. Deməli, bu yaxında belə bir hadisə oldu da. Deməli, Rüfət eşidib ki, məndə belə bir söhbət var. Elə bilib ki, toy olacaq bu yaxında. Elə bilib ki, xeyir iş olacaq. Və belə bir söz işlədib ki, hə, bitdi də, yəni biz də Ağakərimi onda görməliyik də. Elə bil ki, Ağakərim ərə gedir. Deyirlər ki, yox, yəni bu başqa cürdür söhbət. Deyir, onda da Ağakərimi görməliyik də biz evdə də. Daha tapılmaz da. Haçan zəng eləsə, ya qız gildə olar, ya xanımın özü ilə olar haradasa. Ona görə də Ağakərim tapılmaz. Yox, Rüfət, mən həmişə səni inənəm və həmişə də bir yerdə olacaq. Təbriklər bir daha. Keçirəm beef stroganofa, qaymağını əlavə etdim. Üzərindən həmin bax bu soğan çanı qatıram. Bunu qəşən qarışdırım.
Bu tam özel dadında, özel ləzzətindədir və orijinal hazırlanma qaydası ilə eləmişəm mən bunu. Bunu indiyənə qədər çox restoran başqa-başqa texnologiya ilə eləyir və burada çiğ soğanın dadı da hiss olunmalıdır. Mən ona görə bax bu soğanı əslində şallat soğandan istifadə edirlər. Mən qırmızı soğandan istifadə elədim. Heç bir qorxusu yoxdur bunun. Əlavə etdim bunu da. Və duzlu xiyarı əlavə edirəm. Nazik samanvari doğranılmış duzlu xiyar. Orijinal dəsturda duzlu xiyarın şirəsindən, suyundan da istifadə ediblər. Və bu artıq tam hazırdır. Və bunu püre ilə servis edəsəm, pələn düz deyirsən, pələn deyir ki, bu əsl yaşlı malıdır. Bəli, yumuşaqdır, sonra rahatlıqla yeyilir, ət didilmiş formada, çox incə şəkildə olur. Dayan bir onun mən dadına baxım. Çünki çox ləzzətli yeməkdir. Yox, hələ dadına baxmıram. Bura nəsə əlavə etməliydim. Biraz duz əlavə eləyim. Duz çox əlavə eləməyin, çünki burada duzlu xiyar var. Amma biraz duz olmalıdır burada. Bir bağlaca qarışıq istiyotdan. Kifayətdir. Bunu qəşən qarışdırım. Deməli, nə elədim? Əti, əvvəlcə soğanı qovurdum yağda. Ora paprika əlavə elədim. Sonra əlavə elədim abqora və abqora çəkilənə qədər onu qovurdum. Abqora tam çəkiləndən sonra, soğanın canını hopandan sonra biz ora heç nə əlavə etmədən onu boşaldırıq başqa bir qabının içərisinə və həmin tavada tavanı dağ istə eləyirik, biraz möcüzə yağından qatırıq və o yağda əti pörtlədirik. Pörtlənmiş ətin üzərinə əlavə edirik xardal, sarımsaq püresi, xama, bunu qarışdırırıq. Qovrulmuş o soğançanı qatırıq bura, qəşən qarışdırdıq, sonra əlavə edirik duzlu xiyarı və ən sonda da servis edəndə ora cəfəri əlavə edəcəm. Qaymaq. Çox incə. Çox gözəl dadı var. Burada duzlu xiyarın, qovrulmuş soğanın, çiğ soğanın, ətin, paprikanın, sarımsağın, xardalın, tamam ətirlər, dadlar, tamam başqadır. Valla, buna heç nə ehtiyac yoxdur. Elə bax, bunu çörək ilə birlikdə nuş eləyirsən qəşə. İndi mən onu servis edəcəm. Plova bir də baxaq. Əsl plov öz ləzzətində, öz dadında, öz ətində qəşən dəm alır. Bunlar tam bişsin, tam hazır olsun. Birazdan şəkillərini çəkirəm və Instagram səhifəmdə paylaşacağım. Bizi izləməyi unutmursunuz. Sabah yenə də saatlarınız 12:00-ı göstərəndə mən buradan sizə nuş olsun deyəcəm. Sabah da qonağım var. Görüşmək ümidi ilə. Hələlik!